Ha, kızınızın neçe yaşı var? Kızımın 12, 12 olacak maşallah, sentyabr ayında. Maşallah. Anasından hiç de geri kalmır. Öz aramızda. Ha, kızım Allah hamının balasını korusun. Ya Rabbim. Beli mən isteyenlerin de istemeyenlerin de Allah ne balasını yaşı korusun. Can sağlığıyla büyütsünler valideynleri. Xeyir görsünler evlatlarından. Amin, amin. Xeyirli evlatlar olsunlar. Aktris olmasına icazə verersiniz yoksa? Mən kızımın bütün fikirlerini özüne saklamışam. Yani ki ne ben demişim. Yani karışmasız onun işine. Ne olursansa ol bilicisinden ol günan, lazımlısından ol günan. Lap hekim olursan en güzelinden olması. Aktris olursan en istedadlısından ol. Yani hansı peşeni seçirsen seç ama peşekar ol. Peşekarından ol günan. İşinin peşekarı. Ama aslında aktrisalık, aktyorluk sənəti o kadar çetin sənətdir ki, çok çetin sənətdir. Onun için hələ yani ki mende bir kızım var. Çok istemiyorum kızım yani çetinliğe düşsün. Çok istemiyorum yani əziyyət çeksin hayatta. Onsuz da bu əziyyət mənə yazılıb, mən çəkirəm. Siz kifayət qədər əziyyət çəkmişsiniz. Mən çünkü sizin haqqınızda biraz araşdırma elədim. O deyir, evinin həm kişisi, həm xanımı, istər-istəməz. Allahımıza min şükür ki, Allah bizə bu gücü verib. Allah bizə, yəni, Allah ağlımızı almasın əlimizdən. Can sağlığı verib, əsas, istedad verib ən əsas. Mən gecə gündüz Allahımla danışan, şükürlər eləyən insanam. Bunu mən tanıyan çox insanlar bilir. Bəzən insanlar var ki, asılıq eləyir ki, niyə bu iş belə oldu, niyə bu belə oldu. Şükür. Valla verdiyi ən çətin ana da min şükürlər olsun. Çünki o da bir sınaqdır, imtihandır. Təbii ki, mən şükürlər eləyirəm. Mən hər anıma min şükür. Da çətin anıma da şükür eləyirəm ki, gözəl Allahım belə edib ki, bəlkə də gözümü açır dünyaya, bəlkə də həyata baxışımı açır. Hər il özü mənə həyatda bir şey öyrədir. Yani ona göre min şükür, neye naşükür olmaq olmaz. Şükürler olsun ki Allah istedatlı dünyaya getirir mene. Şükürler olsun ki milyonlarla tamaşaçılar məni sevir. Bu sevgini de indi öz aramızda elə belə qazanmamışsınız. İllərdir səhnədə siz. Mütləy, mütləy. O boyda əziyyət çəkirsiniz. 28 ildir səhnədə yani, 28 ildir. Yani milyon dəfə şükürler olsun. Və teatrda da ən çətin, ən məsuliyyətli obrazlar oynamışam. Zavallı Məryəmi yad edin bari. Vəfasız çıxdınız siz ona birden. Nə üzlə inanım eşkinizə mən? Meryem'i bir daha getirmedi. Elə bir şey ki, qaydan deyil dünyada. Onu hatırlamak işime gereğidir. Ondan öz oğlu da el çekecektir. Oğul, atanın belə bir qayda. Anıya kızdan da yetişmez fayda. Bu doğru değildir, büyük hükümdar. Məni tamaşaçılarıma sevdirən mənim sənətimdir. Ona göre de istəyirəm elə mənim sənətimlə mən tamaşaçıların gözleri karşısında olum her zaman. Her bir insanın problemi de olur hayatta, sevincli günü olur. Problemler boyu mənim özümdə qalsın. Tamaşaçılar mənə her zaman səhnədə Kleopatra, Züleyha, Şirin, Maria Tudor, Nurcahan. Bugün ise yeni bir obraz gəlir, hələ bir aydan sonra çox yeni hazırlıqlar gedir yani. Məşqlər gedir, bu dəqiqə hal-hazırda. Yeni bir obrazdan gəlib baxacaqlar tamaşaçılarım. Hətta deyim mənim tamaşalarıma həmişə elə tamaşaçı var ki, dəfələrlə gəlib baxıb, yenə də baxır. Və hətta rayon bölgələrindən gəlirlər, İrandan gəlirlər, Türkiyədən nə qədər var yəni fanatım. Şükürlər olsun, min şükür. Aktrisanı yaşadan alqışlar və bu çiçəklər. Görürsünüz ki, evə gəldiniz, nə qədər çiçəklərim var. Çünki tamaşam olub, tamaşadan sonra hər zaman mənim evimdə çiçəklər olur. Çiçəkləri çox sevirəm, hədsiz dərəcədə. Son dönemlerde filmler çekilir, seriallar çekilir, komediya filmleri çekilir. Dəvət gəlmir, yoxsa ki siz geri çevirirsiniz? Komediya filmlerinden gelmiyor dəvət, ama obri filmlerden gelir. Ama benim işim teatr işi olduğuna göre ve bu dəqiqədə bilirsiniz ki, kız evladı büyüdürəm. Onu hamı bilir yani ki, eğer ben evveler 5 rol obrazı oynayırdımsa, çünkü bu günləri onun hamısını oynaya bilmərəm, bilmirəm də. Nə mənada, çünkü çatdıra bilmirəm. İşlerim çoxdur, eve gəlirəm, kızımın dərsləriyle məşğul oluram. Çünkü gələcək həyata evlad büyüdürəm. Çox diqqətim, müəllimələri də bilir ki, həddindən artıq diqqət göstərirəm kızımın. Yəni tez-tez məktəbinə gedirəm, müəllimələrlə danışıram, uşağımın dərsləriylə özüm məşğul oluram. Yəni özüm qulaq asıram, dinləyirəm hazır olandan sonra. Yəni ki, mənim, amma inşallah, əgər tam mənada birinci obrazı mən sevməliyəm.
tam mənada sevdiyim obraz olsa, mütləq çəkiləcəm. Niyə çəkilməyim ki? Çəkiləcəm inşallah.